Akşamınız xeyirli olsun, hörmətli Baku TV'nin izleyicileri. Bu saata olan haberleri size təqdim edirik. Evvelce gəlin anonslara nəzər yetirək. Hərbi xidmətdən yayınan 20 nəfər barəsində cinayet işi başlandı. İki dövlət qurumunun birgə açıqlamasında nədən bəhs olunur? Ukrayna pilotsuzlarla Rusiyanın strateji obyektlərini məhv etməyə başladı. Növbəti hədəf haradır? Qaçmaq çıxış yolu deyil. Polisdən yayılan sürücüləri hansı cəza gözləyir? Az yaşlılar təhlükədə. İnternetdə yayılan cizgi filmi onları nəyə vadar edir? Uşaqların ayaqlarına ağır zərbələr indirir, yaşlarına uyğun olmayan hərəkətlərə məcbur edir. İdman zalından işgəncə kadrları yayıldı. İndi isə daha ətraflı. Xarici İşlər Nazirliyi fevralın 7-sində keçiriləcək növbədən kənar prezident seçkilərində müşahidəçi qismində iştirak etən etməsi üçün nota göndərdiyi beynəlxalq təşkilatların əksəriyyətindən müsbət cavab alıb. Nazirliyin mətbuat xidmətinin rəhbəri Ayxan Hacızadə bildirib ki, rəsmi Bakı ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosu, Müstəqil Dövlətlər Birliyi, İslam Əməkdaşlıq Təşkilatı, Şanxay Əməkdaşlıq Təşkilatı, Demokratiya və İqtisadi İnkişaf naminə təşkilat, Türk Dövlətləri Təşkilatı və Qoşulmama Hərəkatının Gənclər Təşkilatına müvafiq notalar göndərib. Mövcud prosedura əsasən həmin təşkilatlar üzv dövlətlərə müraciət edərək müvafiq ölkədəki seçkiləri müşahidə etməyə çağırış edirlər. Ayxan Hacızadə həmçinin vurğulayıb ki, 7 fevral seçkilərini izləmək məqsədi ilə xarici kütləvi informasiya vasitələrindən də çoxsaylı müraciətlər alınıb və akkreditasiya prosesi yekunlaşdıqdan sonra onların dəqiq sayı barədə məlumat veriləcək. Hərbi xidmətə çağırışdan boyun qaçıranlarla mübarizə işləri davam etdirilir. Aparılan növbəti tədbirlər nəticəsində bu istiqamətdə 20 cinayət işi açılıb. Baş Prokurorluq və Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin birgə məlumatını təqdim edəcəyik. Hərbi xidmətə çağırışdan boyun qaçırma hallarına qarşı dövlət qurumları tərəfindən birgə mübarizə davam etdirilir və bu istiqamətdə prokurorluq orqanları tərəfindən kəsərli tədbirlər həyata keçirilir. Belə ki, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən prokurorluq orqanlarına 2023-cü il ərzində müddətli həqiqi hərbi xidmətə çağırışdan boyun qaçırma halları ilə bağlı daxil olmuş materiallar əsasında araşdırma aparılıb. Qeyd olunan faktlarla bağlı 20 halda Cinayət Məcəlləsinin 321.1 və 321.2-ci maddələrlə cinayət işləri başlanılaraq ibtidai istintaq aparılıb və həmin işlərdən 6-sı baxılması üçün aidiyyat üzrə məhkəmələrə göndərilib və digər işlər üzrə hazırda ibtidai istintaq tədbirləri davam etdirilir. Bundan başqa, hazırki vaxtda 125 nəfərin müddətli həqiqi hərbi xidmətə göndərilməsi üçün aidiyyatı idarə və şöbələrə təhvil verilib və digər materiallar üzrə araşdırmalar davam etdirilir. Müddətli həqiqi hərbi xidmətə çağırışdan boyun qaçırma hallarına qarşı kompleks mübarizə tədbirləri bundan sonra da davam etdiriləcəkdir. Azərbaycan ordusunun çətin reliefli sərt iqlim şəraitində və dağlıq ərazilərdə dislokasiya olunan bölmələrində xidməti döyüş fəaliyyəti yüksək səviyyədə təşkil olunub. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Məlumata görə mühəndis bölmələri təminat yollarının, rabitə və kommunikasiya xətlərinin daima işlək vəziyyətdə saxlanılması üçün zəruri tədbirlər həyata keçirir. Şəxsi heyətin və avtomobil kolonlarının təhlükəsizliyi üçün hərəkət məhdudlaşdırılıb, təminat yollarının qardan təmizlənməsi növbəli şəkildə icra olunur. Qeyd edilib ki, mühəndis təminatı üzrə zəruri tədbirlər plana uyğun olaraq digər dövlət qurumları ilə qarşılıqlı əlaqədə davam etdirilir. Ermənistanın Azərbaycana və Türkiyəyə ehtiyacı Paşinyan hökumətini məsələni kökündən həll etməyə vadar edir desək, yanılmarıq. Bunun bariz nümunəsidir ki, başnazir ölkənin yeni konstitusiyaya ehtiyacı olduğunu bildirib. Bu isə dövlətin əsas sənədindən Miatsun və soyqırımı kimi qondarma maddələrin çıxarılmasını yenidən gündəmə gətirib. Bəs konstitusiya dəyişilsə, sözü gedən maddələr ləğv olunacaqmı və ümumiyyətlə bu prosesin sülh danışıqlarına hər hansı bir təsiri ola bilərmi? Əməkdaşımız Mərahim Nəsibovun reportajını izləyəcək.
Ermənistanın baş naziri Nikol Paşinyan ölkənin yeni konstitusiyaya ehtiyacı olduğunu bildirib. Baş nazir bunu regionda və dünyada yaranan yeni reallıqlarla əlaqələndirib. Bu isə dövlətin əsas sənədindən Miyatsun və soyqırımı kimi qondarma maddələrin çıxarılmasını yenidən gündəmə gətirib. Çünki sülh və sabitliyin əldə edilməsinə mane olan əsas amillərdən biri də məhz Ermənistanın əsassız iddialarından dövlət səviyyəsində əl çəkməməsidir. Bəs konstitusiya dəyişilsə, sözgedən maddələr ləğv edilə bilərmi və bu sülh danışıqlarına necə təsir göstərəcək? Yapılacak anayasa değişikliğinde Türkiye'ye ve Azerbaycan'a topraklarına yönelik saldırıcı, revanşizm duygularıyla dolu maddeler çıkartılması gerekiyor. Çıkartılmadığı takdirde zaten ilişkilerin normalleşmesi, ateşkesin barışa gitmesi, barış anlaşması imzalansa bile Türkiye serhatlerinin açılması gibi hususların gerçekleşmesi pek reel değil, akılcı da değil. Dostluk istiyorum, barış istiyorum, istikrar istiyorum, huzur istiyorum, normalleşme istiyorum diyen bir devletinde başka ülke topraklarını devlet armasında, anayasasında göstermesi uygun bir hareket tarzı değil. Qeyd eləyək ki, Ermənistanda bugünə qədər konstitusiyaya bir neçə dəfə dəyişiklik edilsə də, bunların heç biri xalqın rifahına və ölkənin inkişafına təkan verməyib. Lakin regionda yeni reallığın yaranması, Ermənistanın Azərbaycan və Türkiyəyə olan ehtiyacı görünür Paşinyan hökumətini məsələni kökündən həll etməyə vadar edir. Çünki vətən müharibəsindən sonra Nikol Paşinyan sələflərindən fərqli olaraq reallıqla barışıb, Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bəyan edib. Deməli, baş nazirin etirafı sözdə qalmamalı, ərazi iddiası ilə bağlı hissə isə konstitusiyadan çıxarılmalıdır. Hazırda Azərbaycanla Ermənistan arasında sülh danışıqları getdiyi bir dövrdə bu konstitusiyadakı maddələr dəyişdirilmədən imzalanmış sülh müqaviləsi mənasız olacaq. Yəni dövlətin qanununda bu iddialar var, amma hansısa bir sülh sazişi imzalayır və burada da paradoks yaranır. Ona görə də Paşinyan bu qanunu dəyişməklə sülh müqaviləsinin imzalanmasına gedən yoldakı maneələri aradan götürmək istəyir. O baxımdan Paşinyan Ermənistanın yeni konstitusiyasını yaradacaqsa və bu konstitusiyada bu müddəalar olmayacaqsa bölgədə dayanıqlı və uzun müddətli sülhün olmasından artıq söhbət gedə bilər və Ermənistan-Azərbaycan arasında da sülh müqaviləsinin imzalanması reallaşar və tezləşər. Təbii ki, erməni başnazirin hansı qərarı verəcəyi referendumda bəlli olacaq. Lakin o da məlumdur ki, Ermənistan Azərbaycana və Türkiyəyə qarşı ərazi iddialarından əl çəkmədikcə sülh və sabitliyi də sual altında qalacaq. Ermənistan özü də hiss etmədən Fransanın müstəmləkəsinə çevrilməkdədir. Əgər rəsmi Paris bu ölkənin prezidenti açıq şəkildə bəyan edirsə ki, biz Ermənistanda güclənirik, orada hərbi baxımdan kök atırıq və buna İrəvan reaksiya vermir, deməli onlar dövlət deyil. Digər bir tərəfdən Fransa kimi bir ölkənin başçısı bugün xarici siyasəti barədə danışarkən Ermənistanla bağlı planlarla ağzını doldurursa, deməli heç bir ölkənin ümumiyyətlə xarici siyasəti yoxdur deyə bilərik. Yanvarın 20-sində Emmanuel Macron Fransanın silahlı qüvvələri qarşısında çıxış edərkən yenə də hoqqabazlıq edib. O, Ermənistanla bağlı tarixi qərar verdiyini elan edərək bu ölkədə mövqeyini gücləndirəcəyini söyləyib. Fransızlarda belə bir ifadə var, Le Pel du Vide. Boşluğun çağırışı mənasını verən bu ibarə hündür yerdən özünü aşağı atmaq hissini ifadə edir. Elə bu, Macronun son vaxtlar Fransanın batmaqda olan nüfuzunu toparlamaq üçün göstərdiyi qeyri-adi adekvat davranışlarını ifadə edən ən uyğun sözdür. Aydındır ki, Fransa Niger, Mali, Burkina Faso və digər ərazilərdə itirdiyi nüfuzunu Balkanlarda, Ermənistanda bərpa etmək niyyətindədir. Ajalmı kirlər ayəməni. Macronun regionda siyasi sabitliyə təhdid yaradan bu açıqlaması Fransanın Ermənistanı Azərbaycana qarşı müharibəyə hazırlaşdırırmı sualını aktuallaşdırır. Beynəlxalq münasibətlər sistemində hər hansı bir aktorun digər aktorla bağlı tarixi qərar verəcəyi özü özlüyündə ikincinin müstəqil subyekt olmadığını göstərir. Yəni, əgər bugün Fransa Ermənistanla bağlı tarixi qərar verəcəyin deyilsə, bu deməkdir ki, Ermənistan dövlət deyil. Çünki beynəlxalq münasibətlər sistemində dövlətlər özləri haqqında qərarları yalnız özləri qəbul edə bilərlər. Əgər doğrudan da bu fikrin əsasında real addımlar olarsa, Ermənistanın silahlandırılmasıyla bağlı daha qətiyyətli addımlar atılarsa və bu silahlar Azərbaycanın təhlükəsizliyini təhdid edərsə, Azərbaycan heç şübhəsiz ki, preventiv addımlar ata bilər.
Digər tərəfdən, bu tarixi qərarın arxasında iki ölkə arasında hərbi texniki və təhlükəsizliyin təmin edilməsi sahəsində növbəti sazişin imzalanması fikri də ola bilər. Lakin Ermənistanın belə bir sənəd imzalaması Rusiya ilə münasibətlərini daha da kəskinləşdirə bilər. Bu deməkdir ki, Fransa yenidən Ermənistana hərbi texnika göndərmək istəyir. Çünki əgər məsəl üçün mitinqdə bunu desəydi və yaxud hansısa bir toplantıda desəydi, bu siyasi dəstək anlamı daşıyar. Amma hərbçilər qarşısında Ermənistana dəstəkdən danışıbsa, buna işarət edibsə, deməli yenə də Ermənistana hərbi texnika və yaxud hərbçilər göndərmək istəyir. Çünki Ermənistanda Avropa müşahidə missiyasının artırılmasının arxasında da Fransa dayanır. Əsas Rusiyanı sıxışdırmaq istəyirlər Ermənistanda. Bu da əslində Ermənistan Rusiya-Fransa-Rusiya münasibətlərinin problemidir. Bugün Cənubi Qafqazın həqiqəti budur ki, regionda müstəqil söz sahibi Azərbaycandır. Əgər Fransa regionda öz məkirli planını həyata keçirmək eşqinə düşsə, o zaman Azərbaycan-Türkiyə birliyini qarşısında görəcək. Ermənistan ordusunda məcburi xidmətə göndərilən ilk qadının görüntüləri paylaşılıb. Bu qadın Müdafiə Nazirliyi tərəfindən 6 aylıq məcburi xidmətə cəlb olunub. Ermənistan ordusunda ilk yaşanıb. Ölkənin Müdafiə Nazirliyi 6 aylıq məcburi hərbi xidmətə göndərilən ilk qadın Milena Yenokyanın görüntülərini paylaşıb. Yerli mətbuatın məlumatına görə Milena Yenokyan ixtisasca proqramçıdır və aktiv şəkildə idmanla məşğul olur. O, 2 il Vazgen Sarkisyan adına hərbi akademiyaya daxil olmağa çalışsa da, görmə probleminə görə qəbul edilməyib. Daha sonra o, əməliyyat olunub və hərbi xidmətə yararlı elan edilib. Mən hərbi məsələlərlə bir qədər tanışam, xidmətdə olduğum müddətdə və hərbi institutda təcrübəmi daha da genişləndirəcəm, deyə Milena Yenokyan qeyd edib. Xatırladaq ki, Ermənistan ordusunda gündən günə problemlər daha da artır. Ordu özünü komplektləşdirə bilmir, fərarilərin sayı da çoxalıb. Davam edirik. Rusiyada hərbiçi xanımlar etiraz aksiyası keçiriblər. Bu zaman onların qərargah rəisləri ilə aralarında bir insident də yaşanıb. Aksiyanın mövzusu da maraqlıdır. Bu xanımlar Putin hakimiyyətindən ərlərimizi geri qaytarın deyərək tələblərini irəli sürüblər. Rusiya-Ukrayna müharibəsindən bezən qadınlar bu dəfə Putinin seçki qərargahına gələrək ərlərinin evə qaytarılmasını tələb etməyə başlayıblar. Bunun mümkünsüz olduğunu deyən qərargah işçiləri ilə hərbiçilərin xanımları arasında insident də yaşanıb. Neçə vaxtdır ordu sıralarına çağrılan hərbiçilərdən birinin həyat yoldaşı bildirib ki, bu gedişlə ailələr başsız, övladlar atasız, qadınlar ərsiz, cəmiyyət isə kişilərsiz qalacaq. Qərargah nəzarətçisi qadınların bu tələbinə cavab olaraq isə qəribə arqument səsləndirib. Kişilər Allahın bənzərsiz məxluqlarıdır. Döyüşçü olmaq üçün yaradılıblar və onlar özləri geri qayıtmaq istəmirlər. Kişilər geri qaytarılsa, bu onların kişiliklərinə xələl gətirər, deyə nəzarətçi qeyd edib. İranda ordu təlim düşərgəsində 5 əskər yoldaşını qətli yetirən hərbiçi Kirman Ostanında saxlanılıb. Onun Zərend şəhərinin yaxınlığında tutulduğu bildirilir. Bu barədə briqada generalı Əmir Qulamaliyan məlumat verib. General insidentlə bağlı araşdırma aparıldığını və hadisəni törətməkdə şübhəli bilinən şəxs barədə lazımi tədbirlər görüləcəyini açıqlayıb. Ukrayna pilotsuz uçuş aparatları ilə Rusiyaya hücumlarını daha da intensivləşdirib. Bu dəfə artıq strateji obyektlər hədəfə götürülür. Nəticədə Leningrad vilayətindəki ən iri neft terminallarından biri də artıq fəaliyyətini dayandırıb. Ukrayna silahlı qüvvələri Rusiyanın iki strateji obyektinə pilotsuz uçuş aparatları ilə zərbələr indirib. Aviahücumlar nəticəsində Leningrad vilayətindəki ən böyük neft terminallarından biri olan Ustluga Oil fəaliyyətini dayandırıb. Ölkənin ən yeni və əhəmiyyətli terminallarından olan bu strateji obyekt Rusiya qoşunlarını yanacaqla təmin edirdi. İkinci hədəf isə Baltik dənizi sahilində yerləşən Ustlugadakı təbii qaz şirkəti olub.
Pilotsuz uçuş aparatlarıyla edilen iki hücumdan sonra bu zavod da öz işini dayandırıb. Ukraynanın bu hücumu federasiyaya əhəmiyyətli dərəcədə maddi ziyan vurub. Bununla da Rusiyanın hava hücumundan müdafiə sistemindeki boşluqlar növbəti dəfə üzə çıxıb. Yerli mediada bu nöqsanlar şərh edilərək orduya irad bildirilib. Qeyd edilib ki, arxa cəbhəni qorumaq üçün hava hücumundan müdafiə sistemi gücləndirilməlidir. Gündəmi Prigojinin ölməməsi barədə xəbərlər də qarışdırıb. Ukrayna Baş Keşfiyyat İdarəsinin rəisi Kiril Budanovun açıqlamasında səsləndirilən suallar cavabsız qalır. O deyir ki, Wagner qruplaşmasının liderinin ölümü ilə bağlı heç bir sübut yoxdur. Niyə təqdim olunmur? Əgər həqiqətən də o ölübsə, niyə bu vaxta qədər onun nəşi göstərilməyib? Ukrayna Baş Keşfiyyat İdarəsinin rəisi Kiril Budanov sensasiyalı açıqlama ilə çıxış edib. O, ötən ilin avqustunda Prigojinin həlak olduğu təyyarə qəzasını xatırladıb və Wagner qruplaşmasının liderinin ölümü ilə bağlı heç bir sübutun olmadığını vurğulayıb. Budanov çıxışında Yevgeni Prigojinin öldüyünə inanmadığını da deyib. Mən Yevgeni Prigojinin ölüb və ya ölmədiyini dəqiq deyə bilmərəm. Amma bir məqam müamma doğurur. Əgər Prigojin həqiqətən də ölübsə, niyə onun nəşi indiyə qədər heç kimə göstərilməyib? Niyə onun ölümünə dair heç bir dəlil yoxdur? Demək ki, Wagner ölməyib, bitməyib, yaşayır və ayaqdadır. Xatırladaq ki, Yevgeni Prigojin 2023-cü il avqustun 23-də Rusiyanın Tver vilayətində baş verən aviaqəza nəticəsində həlak olub. Ölkənin istintaq komitəsi də aparılan araşdırmalar nəticəsində Wagner liderinin ölümünü rəsmən təsdiq edib. Donald, mən səni Kiyevə dəvət edirəm. Əgər sən həqiqətən də müharibəni 24 saat ərzində sonlandıra bilirsənsə, düşünürəm ki, mütləq ölkəmizə gəlməlisən. Ukrayna prezidenti Volodymyr Zelenski bugün Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump'a müraciət edib. O bunu həm Ukraynanı zəif sayanlara cavab kimi səsləndirib, həm də danışdığından da hiss olunduğu kimi qərbdən incik düşdüyü üçün edib. Çünki son günlər Avropanın Kiyevə növbəti yardımlarla bağlı tərəddüd göstərməsi açıq aydın hiss olunmaqdadır. Ukrayna prezidenti Volodymyr Zelenski hesab edir ki, qərb tərəfdaşlarının göstərdiyi hərbi və maliyyə yardımı müharibədən sağ çıxmaları üçün həll edici idi. Lakin qələbə üçün kifayət deyil. Birləşmiş Krallığın Channel 4 News telekanalına müsahibəsi zamanı Zelenski hələ də ətrafında baş verən siyasi nüansları öyrəşmədiyini, hazırda qərbin yardımının azaldılması təhlükəsi ilə üzləşdiklərini etiraf edib. Hamı gülümsüyür, məni qucaqlayır. Deyirlər ki, sən qətiyyətlisən, güclüsən, azad lidersən, demokratiyanı xilas edirsən. Lakin Kiyevin rəhbəri mən olmasaydım, dünya Rusiyanın Amerika Birləşmiş Ştatlarına hücumu ilə üz-üzə qalardı, deyə Ukrayna prezidenti bildirib. O, həmçinin nankör görünmək istəmədiyini, qərbdəki tərəfdaşlarının Ukraynaya çox kömək etdiyini və bu dəstək olmasaydı, ölkəsinin ayaqda qala bilməyəcəyini də qeyd edib. Onlar sağ qalmağımız üçün bizə həqiqətən kömək etdilər. Lakin düşünürəm ki, qalib gəlməyimiz üçün bizə daha çox yardım edə bilərdilər. Bu, ölkəmizin ayaqda qalması üçün vacibdir. Ona görə də emosional ola bilmirəm. Amma bəzən elə anlar olur ki, mən həqiqətən heç nəyi başa düşə bilmirəm və ya başa düşmək istəmirəm, deyə Zelenski vurğulayıb. Ukrayna prezidentinin sözlərinə görə, qərbin Ukraynanı silahlarla təmin etməkdə tərəddüd etməsi yalnız əlavə ölümlərlə nəticələnib. Volodymyr Zelenski sözgedən müsahibədə Birləşmiş Ştatların keçmiş prezidenti Donald Trump'a da müraciət edib. Donald, mən səni Ukraynaya dəvət edirəm. Əgər həqiqətən də sən müharibəni 24 saat ərzində sonlandıra bilirsənsə, düşünürəm ki, mütləq ölkəmizə gəlməlisən. Xatırladaq ki, Trump yenidən prezident seçiləcəyi təqdirdə and içməzdən əvvəl Rusiya-Ukrayna müharibəsini dayandıracağını, sülhü təmin edəcəyini bildirib. Suraxan rayonu polis idarəsinin əməkdaşları Hövsan qəsəbəsində narkotik vasitələrin qrup halında qəbul edildiyi məkanı aşkar ediblər. Daxili İşlər Nazirliyinin məlumatına görə tədbir zamanı narkotiklərin istifadəsinə şərait yaradan ev sahibi Malik Dadaşov, həmin ünvanda narkotik vasitələr qəbul edən Turan İbrahimov, Anar İlyasov və daha iki qadın saxlanılıb. Evə baxış zamanı müxtəlif növ narkotik maddələr aşkar olunaraq götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir.
Lənkəran rayonunun Haftoni kəndində ağır yol nəqliyyat hadisəsi baş verib. Ata oğlunu dərsə apararkən avtomobilə idarə etməni itirib. Nəticədə qəza baş verib. Ata ağır durumda xəstəxanadadır. Oğlu 12 yaşlı Muradı isə xilas etmək mümkün olmayıb. Uşağı məktəbə aparırmış, öz uşağı. Yol sürüşkən olub, sürət də çox böyük olmayıb. İndi tormuz verib maşına, necə olub sürüşüb, dayıb stolbaya. Uşağı da maşında azılırdı. Hadisə Lənkəranın Haftoni kəndində baş verib. Rayonun Ləşkənd sakini Əhliman Əliyev idarə etdiyi VAZ-2107 markalı minik maşını ilə hərəkətdə olarkən idarə etməni itirib və avtomobil yoldan çıxaraq elektrik dirəyinə çırpılıb. Nəticədə sürücü və 12 yaşlı oğlu Murad Əliyev ağır xəsarət alıb. 2012-ci il təvəllüdlü Əliyev Murad Əhlimanoğlu qapalı kəlləbəyin travması, bədən çoxsaylı sınığı, komatoz vəziyyət, Əliyev Əhliman Cankişioğlu qapalı kəlləbəyin travması diaqnozu ilə təbbin tabeliyində fəaliyyət göstərən Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə daxil olub. Vəziyyəti ağır olan Murad Əliyev dərhal reanimasiya şöbəsinə yerləşdirilib. Bütün reanimasiyon tədbirlərə baxmayaraq xəstənin həyatını xilas etmək mümkün olmamışdır. Vəziyyəti nisbətən yaxşı olan Əhliman Əliyev müayinələrdən sonra reanimasiya şöbəsində müalicəsi davam etdirilir. Qeyd edək ki, xəsarət alan sürücü Əhliman Əliyev Lənkəran təxirə salınmaz və təcili tibbi yardım şöbəsinin həkimidir. Faktla bağlı araşdırma aparılır. Biləsuvarda dəm qazından zəhərlənənlər Baku TV-yə danışıb. Dediklərinə görə o anda çox halsız olublar. Hətta qapı pəncərəni açmağa macal tapmayıblar. Amma nə yaxşı ki, təcili yardıma zəng edə biliblər. Zəhərlənənlər 11 nəfərdir. Biləsuvarda bir gündə 4 fərqli ünvanda kütləvi dəm qazından zəhərlənmə hadisəsi baş verib və ümumilikdə 11 nəfər rayon mərkəzi xəstəxanasına çatdırılıb. O qəfədən də qoymuşdum, uşaq da bizdə idi. O bazım durdu, söndürdü onun altını. O uşaq yanında idi, ola bilər indi uşaq da ağlı kəsməyib, 9 yaşı var. Onu qaytarıb, burub, açıb da. Bazım 2 uşağı, mən bir də qızım. Hamımız bir idi, elə eyni 10 dəqiqə içində elə hamımız bir yerdə tutdu da o. Hətta durub, nəsə bayra çıxmağa da imkan olmadı, elə durdu, yıxıldı. Yəni, imkan olmadı ki, bir çölə çıxasan, ya qap pəncərə açasan. Birdən oldu nəsə. Ancaq onu elədim ki, telefonu əlatdım, zəy vurdum ki, təcili yardım sağ olsun. Tez gəldi, tədbir də gördülər, şükür Allah yaxşı. 21 yanvar 2024 tarixində Biləsuvar rayon ərazisində, Biləsuvar rayon mərkəzi xəstəxanasında 11 nəfər şübhəli dəm qazının zəhərlənmə ilə müraciət olmuşdur. Onların hər birisinə müvafiq tibbi yardım göstərilərək ambulator müalicəyə buraxılmışdır. Qeyd edək ki, baş vermiş hadisə ilə bağlı müvafiq qurumların araşdırması davam etdirilir. Baş dövlət yol polisi idarəsi sürücülərə müraciət edib, belə ki, polisə tabi olmayıb, ərazidən qaçmağı cəhd göstərən sürücülərə bu əməllərdən çəkinmək tövsiyə olunub, çünki onları kifayət qədər ciddi bir cəzada gözləyir. Bəzi sürücülərin yol polisi tərəfindən nəqliyyat vasitəsinin saxlanmasına dair tələbini yerinə yetirməməsi hallarına rast gəlinir ki, belə hallar daha sonra polis əməkdaşının ictimai qaydanın mühafizəsi vəzifəsini icra edərkən onun qanun tələblərinə qəsdən tabe olmaq hallarına gətirib çıxarır. Mövcud vəziyyət yollarda sürücülər və hərəkət iştirakçılarının həyat və sağlamlıqları üçün ciddi təhlükə yaradır. Yol polisinin əmrinə tabe olmayan sürücü inzibati xətalar məcəlləsinin 320.3-cü maddəsinə əsasən 100 manat məbləğində cərimə edilir və 4 cərimə balı tərtib olunur. Sürücülərə bir daha müraciət edirik ki, hüquqla qorunan qaydalara hörmətlə yanaşsınlar, özləri və ətrafındakı insanları təhlükə atmasınlar, qanunvericinin tələblərinə ciddi şəkildə riayət etsinlər. Ehtiyatlı olun, uşaqlarınızda şiddətə meyilliyi artıracaq təhlükə yayılıb. Xarici ölkə istehsalı olan cizgi filmi gecə qorxuları, ağır psixoloji sarsıntı kimi xoşagəlməz hallara da səbəb olur. İnternet resurslarında geniş yayılan bu filmin qarşısını almaq olar mı sualına? Cavabı indi reportajda sizə təqdim edəcəyik, amma mütəxəssislər azad platformalarda pisi yaxşıdan ayırmağın yenə də ilə izləyicilərin öz əlində olduğunu deyirlər.
Azərbaycanda animasiya filmləri çəkilmir və bizim uşaqlar məcburdular xarici filmlərə baxsınlar. Tərbiyəvi nöqtəyə nəzərdən çox basit filmlərdir. Sosial şəbəkələrdə xüsusən uşaqlar arasında məşhur olan Skibidi çox seriallı cizgi filmi nümayiş olunur. YouTube bu cizgi filmini 2023-cü ilin əsas trendi adlandırıb. Mütəxəssislər isə ekran işində zorakılıq faktlarının çox olduğunu deyir. Rusiyada valideyn sözü gedən cizgi filminin uşaqlara mənfi təsir göstərdiyini əsas gətirərək, yayımın bloklanması üçün Daxili İşlər Nazirliyinə müraciət edib. Ata filmin yaradıcı heyətinin yoxlanılması tələbini irəli sürüb. Azərbaycanda da Skibidi izləyənlərin sayı az deyil. Bəs bu məzmunda cizgi filmləri uşaqlar üçün niyə təhlükəli hesab olunur? Uşaqlarda aqressiya, qəzəb duyğularının qızıqlandırmasına gətirib çıxardır və həmçinin də beynin çalışma və düşünmə bacarığına da təsir göstərir. Daha sonra məktəbdə, baxçada uğursuzluqlar, əxlaqi mövzularda problemlər, çevrəyə uymaqda çətinlik, cəmiyyət tərəfindən qəbullənmə, davranışlar göstərmək, şiddətə meyillilik və bununla birlikdə uşaqlarda gecə qorxuları, yuxu problemləri də özünü göstərir. Bu kimi filmlər çox güman ki, baxış sayını çoxaltmaq üçündür. Ümumiyyətlə, cavanlar onlar qeyri-adiliyi sevirlər və yaxud burada fantastik filmlərə baxmaq meyillidirlər. Bir var xeyirli fantasmagoriya olsun, bir də var zərərli. Bu zərərli fantasmagoriyadır. Mütəxəssislərin dili ilə desək, zərərli cizgi filmlərinin uşaq psixologiyasına mənfi təsir etdiyini nəzərə alaraq, Azərbaycanda onların yayımının dayandırılması mümkün ola bilərmi? YouTube sosial media platformasında məzmunun yerləşdirilməsi platformanın qayda və şərtləri ilə tənzimlənir. Hər hansı məzmun həmin qayda və şərtlərə ziddirsə, platformada həmin məzmunun paylaşılmasına YouTube tərəfindən məhdudiyyət tətbiq edilir. Uşaqların istifadəsi üçün YouTube Kids platforması mövcuddur. Valideynlərə tövsiyə edilir ki, müxtəlif platformaların uşaqlar üçün təqdim etdiyi bu tipli imkanlardan istifadə etsinlər. Ümumilikdə isə ölkəmizdə internet informasiya ehtiyatında yayılması qadağan edilən informasiyanın yerləşdirilməsinin qarşısının alınması ilə bağlı texniki və hüquqi prosedurlar, informasiya, informasiyalaşdırma və informasiyanın mühafizəsi haqqında qanun ilə tənzimlənir. Sosial şəbəkələr açıq, azad platformadır. Orada yüz minlərlə, milyonlarla kontent var. Faydalı da, zərərli də. Bu mənada uşaqları zərərli vərdişlərdən qorumaq, onların tərbiyəsinə mənfi təsir edəcək məlumatlardan uzaq tutmaq İlk növbədə valideynlərin öhdəliyidir. Buna görə də mütəxəssislər böyükləri diqqətli olmağa və övladlarını nəzarətdə saxlamağa çağırırlar. Gələn aydan avtomobillərinizi texniki baxışdan keçirərkən yeni bir qaydalarla üzləşəcəksiniz. Burada həm də həmin qaydalar istehsal tarixi 10 ildən yuxarı olan avtomobillərə aid olunur. Odur ki, diqqətli olun, çünki əlavə ödənişlər də sizi gözləyir. Fevralın 1-dən avtomobillərin texniki baxışı zamanı sürücülər istehsal tarixi 10 ili keçmiş avtomobillər üçün dövlət rüsumu ilə yanaşı utilizasiya haqqı da ödəyəcəklər. Utilizasiya haqqı texniki baxışın rüsumlarına aid deyil, yəni onun üzərinə gəlir. Rüsum isə belədir. İstehsal tarixi 1-10 il aralığında olan avtomobillər üçün 10 manat, 11-20 il olan avtomobillər üçün 20 manat, 21 və 30 il aralığında olan avtomobillər üçün 30 manat, 31 və daha çox yuxarı avtomobillər üçün utilizasiya haqqı 40 manat hesablanmışdır, təyin edilmişdir. Ölkəmizdə qeydə alınan yol nəqliyyat hadisələrinin ağırlıq dərəcəsinin artmasına əhəmiyyətli dərəcədə təsir göstərən amillərdən biri də qəzada iştirak edən nəqliyyat vasitələrinin köhnəlmiş texniki təhlükəsizlik baxımından yararsız olmasıdır. Yol hərəkətinin təhlükəsizlik səviyyəsinin yüksəldilməsi, eləcə də ekoloji vəziyyətin yaxşılaşdırılması məqsədilə köhnəlmiş texniki təhlükəsizlik baxımından və ekoloji cəhətdən yararsız nəqliyyat vasitələrinin dövriyyədən çıxarılmasını təmin etmək üçün nəqliyyat vasitələrinin utilizasiya proqramı hazırlanıb və tətbiq istiqamətində əməli işlər görülüb. Yol hərəkəti haqqında qanunlarda eləcə də xətalar və gömrük məzəllələrində dəyişiklik edilib. Qeyd edək ki, bu yenilik nəqliyyat vasitələrinin texniki vəziyyətinə və onların təhlükəsiz hərəkətinin təmin edilməsinə dövlət yol polisinin nəzarəti qaydaları barədə təlimatı edilən dəyişiklikdə əksini tapıb. İdmanda uşaqlara məşğələ zamanı qəddarcasına davranma kadrları sosial şəbəkələrdə böyük narazılıqla qarşılanıb. Bir çoxları belə halların bəzən idmandan uzaq, təsadüf insanların məşqçi kimi çalışmasından irəli gəldiyini yazıblar. Həkimdən də belə hallarla bağlı vacib açıqlama var. İdmanda uşaqlara yaşına uyğun davranılmaması ciddi travmalara yol aça bilər.
Bu görüntülər sosial şəbəkələrdə yayılıb. İdmançının məşq zamanı uşaqların ayaqlarına ağır zərbələr indirməsi izləyicilər arasında bir mənalı qarşılanmayıb. Bəziləri bunu 7 yaşlı uşağın ölümünə səbəb olan məşqçinin rəftarına bənzədiblər. Sual yaranır. Bu fəndlər sonradan hansısa fəsadlara yol aça bilərmi? Bayağı idman növlərində biraz sərt fənlər olur. Bu da uşaqların bərkiməsində, möhkəmlənməsində köməyi var. Siz o videonu mənə göstərdiniz, mən baxdım, orada o uşaqlarda nabifqa deyirlər də, bizdə idmanda belə bir söz deyilir, nabifqa. Orada uşaqlar bərkiməsi üçündür, zərbəni qəbul etməyi öyrənməsi üçündür. Əgər uşaqlar məşqdə onu mənimsəməsələr, yarışda onlar uğur qazana bilməzlər. Məşqdə uşaqlarını bərkitmək üçün, nabifqa eləmək üçün o məşq prosesini uşaqlara tətbiq etməlidir. Yəni bu normal bir şeydir. Həkimlər bildirir ki, məşqlər uşaqların bədən simmetriyasına, əzələ və sümü sisteminin kütləsinə uyğun proqramlaşdırılmalıdır. Əks halda fəsadlar qaçılmazdır. Müxtəlif zallarda məşqlər tərəfindən gənc nəslə onların bədən çəkisinə, fiziki hazırlığına, konstitusional tipinə məhəl verilmədən qobud davranılır. Əzələ kütləsinin dayaq hərəkət sisteminin formalaşmasına uyğun olmayan şəkildə yüklənmələr baş verir. Həkim onu da əlavə etdi ki, idman sahəsi üzrə mütəxəssis olmayan şəxslərin keçdikləri məşqlər, öyrətdikləri fəndlər uşaqların travma almasına, eləcə də daxili orqanlarında problemlərin yaranmasına gətirib çıxara bilər. Bir çox peşələr var ki, həmin sahələrə işçi axtarışları ilə bağlı elanlara tez-tez rast gəlirik. Amma digər tərəfdən də kimi dindirirsən, iş tapa bilmirəm deyir. Maraqlıdır işə götürən elan etdiyi vakansiyalara niyə işçi tapa bilmir? Əməkdaşlarımız bu məsələni araşdırıb izləyək. Çayçı, qeydiyyatçı, qabuyan, xadimə, ofisiant və s. bu kimi ixtisassız peşələrlə bağlı vakansiyaları tez-tez görür. Amma maraqlısı budur ki, əmək bazarında bu peşələrə tələbat olsa da, çox zaman işə götürənlər bu sahələr üzrə işçi tapmaqda çətinlik yaşayırlar. Bəs buna səbəb nədir? Müraciət eləmişsiniz, nə vaxtsa o vakansiyaya? Eləməmişəm, yalan niyə deyim ki, heç vaxt müraciət eləməmişəm. Necə bəs müraciət eləmək istəməmsiz? Yəni sizi səhv? Məni qanı eləməz də yəqin ki. Nə baxımdan? Biraz çətindir, baxmadı. Elə işlər biraz ağır işlərdir. Bütün günü ayaq üstə qal, qabıyor, qaşıqıyor. Ekspertlər bildirir ki, belə işlər ixtisassız peşələr olsa da, çox zaman işə götürənin işçinin üzərinə qoyduğu tələbi yüksək olur. İşə götürənlərin həmin ixtisassız peşələrə tələbləri artmaqdadır. Hər təsadüfi adamı götürmürlər. Bəzən məsələn xarici dil zərurət olan ofislərdə orada hətta tələb edirlər ki, xadimə də minimal xarici dili bilmiş olsun. İkincisi, o ixtisassız işçilər iş axtarmaqda daha savadlı, yüksək, xüsusən internet, kommunikasiya texnologiyalarından daha yaxşı istifadə etmək bacarığı olanlara nisbətən onlarda bu aşağıdır. İşə götürəni axtarıb tapmaq imkanı azdır. Dövlət Məşğulluq Agentliyinin Əmək Bazarının Təhlili Departamentinin rəhbəri Elman Sadıqovun sözlərinə görə isə bu kimi hallara səbəb çox vaxt işsizlərin və iş axtaranların əmək haqqı ilə qani olmamalarıdır. Araşdırmalar aparmışam. Qeyd edirlər ki, mən əgər bir əmək iş üçün, bir vakansiya üçün 400-450 manat məbləğində əmək haqqı alacamsa, mənim həmin işə getmək üçün nəqliyyat xərclərim, geyimim və günorta yemək xərclərim təxminən ayda 200 manata yaxın eləyir ki, mənim əmək haqqımın yarısı bu istiqamətə xərcləndiyi üçün mənə qalan əmək haqqı mənə qane etməyə bilir. Ona görə də nəticə etibarilə burada işsizlərin və iş axtaranların və işə götürənlərin tələb, istək və təklifləri arasında bir çox hallarda uyğunsuzluqlar olur. Dövlət Statistika Komitəsinin məlumatına görə 2023-cü ildə ümumilikdə 43 min nəfər şəxs turistlərin yerləşdirilməsi və ictimai iaşə sahəsində çalışıb ki, bu sahələrin içində adı çəkilən ixtisassız peşələrdə yer alır. İnsan resursları üzrə mütəxəssislər hesab edirlər ki, bu cür problemlərin əsas səbəbi iş axtaranların karyera savadlılığının qənaətbəxş olmamasından qaynaqlanır.
Əslində iş axtaranlar nə istədiklərini, hansı sahələrdə çalışa biləcəklərini müəyyən etsələr, həmçinin də bu kimi uğursuz, nəticəsiz qalan işə qəbul prosesinin, işə götürən, həm də elə işçi üçün, yəni iş axtaran üçün boş vaxt itkisi olduğunu anlaya bilsələr, düşünürəm ki, bu hallara yol verilməz. İş axtaranlar bir mənalı olaraq qəbul etməlidirlər ki, iş tapmaq üçün savadlı və bacarıqlı olmaq hələ ki kifayət etmir. Doğru olan bugünkü əmək bazarında tələb olunan biliyə və bacarığa sahib olmaqdır. O zaman iş tapmaq prosesi daha asan və nəticəli olur. Paralel olaraq işə götürənlər də qəbul etməlidirlər ki, xidmət sahəsində çalışan şəxslərə qoyulan tələblər yumşaldılmalıdır. Əmək haqqı, iş saatı və tələb olunan bacarıqlar balansı pozulmamalıdır. Ümumiyyətlə, dəyişən dünyada hər il əmək bazarında yüzlərlə ixtisaslar ləğv olunur. Əvəzində isə yeni ixtisaslar meydana gəlir. Ümumilikdə araşdırmalar göstərir ki, yaxın gələcəkdə 69 milyon iş yeri yaradılması nəzərdə tutulduğu halda 83 milyon iş yerinin ləğv edilməsi proqnozlaşdırılır. Hətta belə bir fikir də var ki, insan zəkasını imitasiya edə bilən texnologiyaların, yəni süni intellektin geniş tətbiq edilməsi ilə yaxın gələcəkdə bir çox peşələr sıradan çıxacaq. Bugün dünyanın bir çox ölkələrində xidmət sahəsində robotlardan geniş istifadə edildiyinə şahidik. İstisna edilmir ki, gələcəkdə bu peşələrdə insan əməyini robotlar əvəz edə bilər. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit hava şəraiti yanvarın 24-nədək davam edəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə hətta növbəti dəfə Bakıya qar da yağa bilər. 24-ü axşama dək ara bir yağıntılı olacaq. Bəzi yerlərdə sulu qar, qar yağacağı gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə aşağı inərək 24-ü və 25-ində gecə saatlarında 0-2 şaxda, günorta saatlarında isə 3-5 dərəcəsində olacaq. Bölgələrdə də 24-ü gündüzə dək yağıntılı hava şəraiti davam edəcək. Bəzi yerlərdə sulu qar, qar yağacaq. Aylarla bölgələrdə isə əsasən də Naxçıvan Muxtar Respublikası, Qarabağ və Şərqi Zəngəzur, Qazax, Gəncə, Quba, Qusar, Balakən, Şəki, Lənkəran, Astara zonalarında yağıntıların intensiv olacağı ehtimal olunur. Havanın temperaturu ötən günlərlə müqayisədə aşağı inərək, mərkəzlərin rayonlarında günorta saatlarında 5 dərəcəlik isti, dağlıq ərazilərdə isə 5-10 dərəcə şaxta olacaq. Gözlənilən yağıntılı hava şəraiti ilə əlaqədar olaraq, gecə və səhər saatlarında bəzi dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var. Beləliklə, buraxılışımızı beləcə yekunlaşdırırıq. Bu saat olan xəbərləri sizə təqdim etdik. Sizi maraqlandıran, narahat edən suallarla bağlı daim bizim qaynar xəttimizə zəng edə bilərsiniz. Eləcə də müraciətlərinizi sosial şəbəkə hesablarımıza da yönləndirə bilərsiniz. Bundan başqa, hal-hazırda ekranda gördüyünüz frekansları yığmaqla Azerspace PQ üzərindən siz bizi həm Avropada, həm də Asiyada izləyə bilərsiniz. O ki, qaldı kabel yayımına. Aztelekom, Baktelekom və Connectivity-də 10-cu. Sitinitdə 10-cu, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda bizə baxa bilərsiniz. Eyni zamanda Ailə TV-də IP yayımda 8-ci, rəqəmsal yayımda isə 17-ci kanalda bizə baxmağı unutmursunuz. Özünüzə də yaxşı baxın, salamat qalın.